astrofiziklər ağıllı yad planetli həyatın mövcudluğuna dair sübutlar aşkar ediblər. Bu haqda NASA ilə əməkdaşlıq edən sənədli film rejissoru Simon Holland məlumat verib. Biz qalaktikamızda insana aid olmayan yerdən kənar zəka kəşf etmişik və insanların bundan xəbəri yoxdur deyə Holland bildirib. Oxforddan olan Kəşfə Yol Açan Dinləmə layihəsinin komandası siqnalı təhlil etdiklərini təsdiqləyib, lakin ehtimal olunan mənbəyi hələ ki açıqlamayıblar. Onlar təfərrüat axtarırlar, ona görə də xəbərin dərci gecikir deyə Holland layihədəki mənbələrinə istinadən deyib. Qeyd edək ki, rejissorun istinad etdiyi Kəşfə Yol Açan Dinləmə, yəni Breakthrough Listen 2016-cı ilin yanvarında İsrailli sahibkar, investor və Sovet əsilli fizik Yuri Milnerin təşəbbüsü ilə 100 milyon dollar dəyərində qeyri-komersiya tədqiqat layihəsi kimi işə başlayıb. Qəribə radio siqnal ilk dəfə 2019-cu ildə Avstraliyanın Parkes rəsədxanası tərəfindən müəyyən edilib. Yerdən kənar sivilizasiya haqqında tezliklə ətraflı araşdırmanın təqdim olunacağı planlaşdırılır.